Qışın gəlməsinə sayılı günlər qalıb. Ancaq görünən odur ki, regionlarımızın qaz problemi hələ də həll olunmayıb. Lerik rayonu Verik kənd sakini Kazımzadə Azər deyir ki, qaz xətti Lerikin Təngəbin kəndinə qədər çəkilib. 4000 əhalisi olan Verik kəndinə isə qaz xətti hələ də çəkilməyib. Bu iki kənd arasında olan məsafə isə cəmi 3 kilometrdir. Bak, gördüyünüz bu qaz torbası var ha. Bu Veri kəndinə əslində getməlidir. Bura Lerik rayonunun Tongabın kəndi, belə bir kənddir. Gəlib burada dirənib. Burdan Veri kəndinə 2 kilometr, 3 kilometr məsafədə. Bak, gördüyünüz kimi gətirib elə burada da saxlayıblar. Burdan Veriyə 3 kilometr məsafədir. Yəni, Verinin də 4000-dən yuxarı əhalisi var. Veri arasında 5 dənə kənd birləşir. Demək, Veri kəndi, Babakçı kəndi, Küsəkaran, Əlləbad və Qələbin kəndləri. Bu kəndlərin ümumilikdə 4000-dən yuxarı əhalisi var. Yəni, 3 kilometrlik də məsafə var burdan ora qədər. Bizim şanlı hökumətimiz milyardları o yana bu yana olimpiya oyunlarına, Formula 1-ə xərcləyən hökumətimiz, Ali həzrətlərimiz 3 kilometr qaz torbasını çəkməyə maliyyə vəsaiti tapa bilmirlər. Bu məsələ dəfələrlə Azəriqaza, prezident aparatına, nazirlər kabinetinə bu məsələ ilə bağlı dəfələrlə müraciət olunub və hamısında da demək olar ki, bir cavab var. Hamısında da deyirlər ki, maliyyə vəsaiti ayrılandan sonra mavi qazın veri ərazisində çəkilişi olacaq və görünən odur ki, dövlət büdcəmizdə 3 kilometrlik qaz torbasını çəkməyə maliyyə vəsaiti yoxdur. Yəni, bizim şanlı hökumətimizin Avropa oyunlarına, erməni kilsələrinə pulsuz qaz verməyə, Formula 1 kimi mənasız bir yarışın ölkəmizdə bu vaxtı keçirilməsinə və ya digər mənasız oyunlarımı deyim, yarışlarımı deyim, ölkəmizdə keçirilməsinə maliyyə vəsaiti tapırlar. Amma gəl gör ki, 4000-dən yuxarı əhaliyə 3 kilometrlik qaz torbasını çəkməyə maliyyə vəsaiti tapa bilmir hökumət. Əhali meşələrdən odun daşımaqla məşğuldur, indi bir dəqiqə. Çarə ancaq bunda qalır. Kəndin əhalisi qış dövrünü nəzərə alsam, demək sentyabrdan mart-april ayına qədər təqribən 600 manat hər ev, 600 manat oduna pul verir. 600 manat. Amma mavi yanacaq olsa, o heç bir qışı 100 manata da idarə edə bilər. Yəni, bu da bir reallıqdır. Amma gəl gör ki, iş olmayan bir vaxtdır. Böhranın pik səviyyəsində, 3-cü devalüasiyanın qapını döydüyü bir vaxt, qiymətlər, yəni, təpəyə dırmaşdığı zaman bizim hökumətimiz xalqımıza, yəni 4000-dən yuxarı bir əhaliyə 3 kilometrlik qaz torbasını çəkməyə pul tapa bilmir.